Mən Əhmədova Aytən mart ayının 6-dan 19-una dək foto və video təqdimatlar əsasında keçiriləcək Car Art World 1-ci beynəlxalq incəsənət müsabiqəsinin münsiflər heyətinin sədri kimi sizi salamlayıram. Hal-hazırda Azərbaycan Milli Konservatoriyası tərkibində İncəsənət Gimnaziyasında direktor vəzifəsində çalışıram. Qeyd etdiyim kimi, ayın 6-dan 19-una dək müsabiqə keçiriləcək və bu müsabiqənin keçirilməsində əsas məqsəd gənc istedadları aşkar etmək, onlara dəstək olmaqdır. Mənim münsiflər heyətinə sədr kimi dəvət etdiyinə görə Təşkilat Komitəsinin sədri Kiyev Musiqi Akademiyasının professoru Franz Josefə öz təşəkkürümü bildirirəm. Qeyd etmək istəyirəm ki, bu müsabiqədə iştirakçıların müəllimləri də əsas münsiflər heyətinin üzvləri ilə bir yerdə səs vermədə iştirak edə bilərlər. Və hər bir iştirakçıya və münsiflər heyətinin üzvlərinə, müəllimlərə təşəkkürnamə sertifikatları veriləcək və bu sertifikatları müsabiqə bitdikdən 10 gün sonra müsabiqənin saytından yükləmək mümkündür. Mən hər bir iştirakçıya, musiqiçiyə, rəssama bu müsabiqədə uğurlar arzulayıram.